gələcəkdə. Amma mənim üçün bugün ən böyük titul müharibə veteranı olmağımdır, müharibədə iştirakımdır. Titul deyərkən nə demək istəyirəm? Bunu mən vətəndaşlıq borcu kimi içimdən gəlib eləmişəm. Əlbəttə bu şöhrət üçün də demirəm, özüm üçün xalq qazanmaq üçün də demirəm belə. Amma nə yaxşı ki, mən bu cür hərəkət eləmişəm. Yəni bir də müharibə olsun demirəm. Amma onsuz da qələbə çalmaq üçün biz müharibəyə gedəcəyik. O zaman mən də əskərlərimizlə yan-yana olacağım təbii ki. Ən azından onlara ruh yüksəkliyi vermək üçün. Ona görə də deyirəm ki, bir də dünyaya gəlsəydim, bir də bu həyatı yaşamalı olsaydım, elə belə bəlkə bundan da biraz vətənpərvər yaşaya bilərdim. Bu mənim həyat kredomdur deyim. Yəni ki, başqa cür düşünə bilmirəm, başqa cür ola bilmirəm. Yəni vətən, hərb, əskərlər, zabitlər mənim ən zəif yerimdir, ən həssas yerimdir. Yəni bu mövzuda bir kəlmə qarşıma deyən olsa, mən bilmirəm o adamla necə rəftar eləyərəm. Yəni ki, qələbə bizimlədir, inanıram. Yəni bunu yalandan pafos xatirinə demirəm, jurnalistik, romantikası deyə demirəm. Amma bilirəm ki, tezliklə, əlbəttə sülhlə mümkün olmayacaq. Müharibə ilə biz o torpaqlarımızı geri götürəcək və qorxaq erməniləri yerində otuzduracaq. Onlar çox qorxaqdırlar. Bunu döyüşçülərimiz də bilir, biz də bilirik. İnşallah